oldu. Alkışlayabeyimizi. Hele budur münasibet rüzbede. Ha. Şimdi ben kuldur tekli dögürem. Bizim güzel sonbaşı meyhanlayanlar var burada. Yani valideyim lavlan zahmetini itirmek olmaz. Burada atalar çoktur. Kim subaydı inşallah olsun, olar da ata olsun. İnşallah. Bəli, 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 sağ olasın. Bunu da güzel, yani yadı saldın. Yani bunu biz meyxana ilə de diyarıyı, böyle de diyarıyı. Minəsən əmin de Allah sakallıqdan əsdiq eləməsin. Minəsən əmin de yaşlıdır. Ha, bir tane səhmanda eyləşək, səhmanda. Biraz bana, kim bakır buna? Kim? Qərmandan, Yonikadan. Deyir ki, olmasın dəhlidə heç bir nəfər evlad, atasız. Olmasın dəhlidə heç bir nəfər evlad, atasız. Olmarıq bircə ana aləmdə inan şad, atasız. Atadır qəlbə fərəh, arxa dayaq evlada. Ata tək kim olacaqdır bizə imdad, atasız? Ataya sağlığında hörmət elə, qədrini bil. Fayda yox, qəbrinin üstə elə fəryad, atasız. Ata özünə bizə hörmət eləyirlər çox vaxt. Ata getsə, bizə çoxlar olacaq yad, atasız. Atasız ev nəyə lazım? Necə abad olsa gözə bərbad görünür, olsa da abad, atasız. Ata ilə yola sallıq həyatın ləzzətini, almarız biz bu cahandan dəxi bir dad, atasız. Həyat Məşəd baba üçün əbədi zindan olar, olmaram mən bu cahanda dəxi azad, atasız. Olmaram mən bu cahanda dəxi azad, atasız. Bəli, bu alqışda atalar üçündür. Vallahi, indi düzdür, cavanlıq aləmidir, mən elə özümdən götürürəm, hərdən incirlik atalarımızı, amma düzələmirik. Ata elə başqadır, Quran axı. Anaların da zəhməti, heç də atadan geri qalan...